Videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. 2020 yılın 10 noyabrında Ermənistanın başnaziri Nikol Paşinyan üç tərəfli bəyanata imza atmaq məcburiyyətində qalmışdı. Çünki Azərbaycan Ermənistanı kapitulyasiyaya uğratdı. Ona görə də Paşinyanın imzaladığı sənəd kapitulyasiya sənədi idi. Sadəcə olaraq müəyyən zaman keçikdən sonra Paşinyan kənardan gələn təlimatlar əsasında üç tərəfli bəyanatın şərtlərinə əməl etməkdən boyun qaçırmağa çalışır. Bunu Teleqraf.com Sosial Təyqatlar Mərkəzinin sədr müavini Milli Məclisin deputatı Elşad Mirbəşroğlu deyib. O qeyd edib ki, əslində Ermənistan üç tərəfli bəyanatın şərtlərinə uyğun praktiki olaraq heç bir addım atmayıb. Stat. Erməni tərəfi davranışları ilə üç tərəfli razılaşmadan kənarda qalıb. Çünki bəyanatın imzalanmasından sonra erməni silahlı birləşmələri Azərbaycan ərazisindən çıxarılmadı. Eyni zamanda kommunikasiyaların açılması ilə bağlı heç bir addım atılmadı. Həmçinin sərhədlərin müəyyənləşməsi istiqamətində heç bir iş görülməyib. Deputat hesab edir ki, Paşinyan indiki halda müstəqil siyasət həyata keçirmə iqtidarında olmadığını bir üzə verir. Stat. Üç tərəfli razılaşmanın 9-cu bəndinə əsasən Azərbaycanın qərb rayonları ilə Naxçıvan arasında nəqliyyat əlaqəsinin yaradılması nəzərdə tutulub. Zəngəzurdan keçəcək bu dəhlizə Rusiya sərhəd xidməti nəzarət edəcəkdi. İndiki halda isə erməni tərəfi Rusiyanın dəhlizə nəzarət imkanını qəbul etmək istəmir. Paşinyan Tbilisi də İravanda bununla bağlı bəyanat verib. Elşad Mirbəşiroğluna görə bu kimi yanaşmalar Rusiya-Ermənistan münasibətlərini daha da gərginləşdirəcək. Stat. Azərbaycan İrandan keçməklə Naxçıvanla əlaqə yaratmaq imkanlarına sahibdir. 2021-ci ildə İranla razılaşma əldə edilib. Ona görə də Rusiyanın təsir imkanlarını nəzərə alaraq Ermənistan özünün davranışları ilə vəziyyətini daha da ağırlaşdıracaq. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.